Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, bu gün axşam saatlarından başlayaraq ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, xüsusilə mayın sonunda güclü küləy əsəcəyi proqnozlaşdırılır. Gözlənilən hava şəraiti ilə bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək təhlükəsizlik naminə ciddi zərurət olmadan güclü küləkli havada bayraq çıxmaması tövsiyə edir. Bununla yanaşı, əgər güzdüklə sizi küçədə haqlayıbsa, yüngül konstruksiyalı və müvəqqəti tikilərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacdan altında dayanmamaq tövsiyə olunur. Bu zaman diqqətli hərəkət edərək yaxınlıqdakı binanın zircəmisində və ya möhkəm tikilidə daldalanmağa çalışmaq lazımdır. Həmçinin, güclü külək zamanı, xüsusilə açıq hava şəraitində baş verən yanğınların söndürülməsinin mürəkkəbliyi nəzərə alınaraq, yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət edilməsi tövsiyə olunur.